İnanılmaz dadlı dönərləri ilə Bakıda sayılıb seçilən yerlərdən biri də məhz Dinner dönərdir. Dönər mövzusunda çox həssasam. Yalnız və yalnız 100% tikədən ibarət yarpaq dönər olan yerləri paylaşıram. Bu da onlardan biridir. Getsəniz puf dönərlərini mütləq sınayın. Çox dadlıydı. Ən dadlı yeməklərindən biri də məhz bu 6 badımcan əzməli, üstü belə lavaşa bükülmüş dönər ətli yemək oldu. Dadı, duzu o qədər yerində idi ki. Beytini də aranızda bilirəm ki, sevənlər çoxdur. Bunun porsiyası çox böyük idi. Hər yeməkləri keyfiyyət qoxur. Adicə bu qatıq belə o qədər dadlı idi ki, həqiqətən. Bir də onu qeyd edim ki, əsas yeməklərlə bəzi məzələr də ödənişsiz verilir. Son olaraq çökərtmə kababı göstərmək istəyirəm. Bu biraz İskəndər kababa oxşuyur, amma alt hissəsində çörək yox, qızardılmış kartof olur. Ümumiyyətlə ətləri o qədər dadlıdır ki, bunu nəyə qatsan dadlı olar. Elə özünü təkcə yesəniz belə ləzzət alacaqsınız. Və təsəvvür edin, yeməkdən sonra şirniyyatlar belə ikram idi. Türk paxlavası fanatı deyiləm, amma getsəniz sütlaçı mütləq sınayın. İlk dəfə buranı paylaşanda o qədər müştəri getmişdi ki, biraz personal çətinlik çəkmişdi, amma hal-hazırda personal çoxalıb, yüksək səviyyədə də xidmətinizə hazırdır. Ətlərinə söz ola bilməz, bura getməyi tövsiyə edirəm. Mən getdiyim filial Ağ şəhərdə yerləşir.